Dostlar, noyabr ayıydı. Bunu bir dənə deyim, noyabr ayıydı və mən belə çox rahat geyinmişəm, havalar çox gözəldi. Belə başa düşürəm ki, qış gəlmək istəmir hələ. Vallahi heç deyirəm ki, biraz da gec gəlsin qış, biraz da mülayim olsun qış. Çünki Səngərdə qardaşlarımız var. Çünki vətən keşiyində duran igid oğlanlarımız var. Onlar hava nə qədər mülayim olsa, bir o qədər az ehtiyac duyarlar. İstilik paltarlara, şəraitə, yəni müharibəni qazanmış insanlar kimi düşünürəm, ana kimi düşünürəm ki, Allah balalarımızı qorusun, qış nə qədər mülayim olsa, o qədər vətən oğulları da mülayim keçirlər qışı. Gəl görüm bura, gəl, heç səndən gözüm su içmədi, gəl bura görüm. Sən niyə susan? Səni kim sulayıb göndərib bura? Niyə çəkməyim? Qıza bu nədir? Qıza bu, bax göstərmə. Mübarəkdir. Allah xeyir versin hər iki tərəfə. Sizə xoş gəlibsiniz, həmişə belə toylara gəlirsiniz. Xoşbaxt olsunlar. Çox sağ ol. Hardan gəlsən? Elman bu kətdən gəlmişəm. Bəniyə, Livan niyə bu? Bu da Livan, bu da iştirak edirdim. Əmi oğludur. Əmi qızıyam, əmi oğlu. Qabiyyumu, sən neynəmsən, solmuşsan? Qabları yumuşam, kömək eləmişəm. Nə olar ki, ayıplı nə var ki, de görüm. Ona görə su olmuşuq. Bunların nə gözəl gözləri var hamısının. Həmişə toylara gəlsin, xoş gəlsin. Çox sağ ol. Oğuldan, qızdan nəyin var? Bir dənə oğlum var. Qızın yoxdur? Yox, bir dənə oğlandır. İnşallah onda da qismat olsa gəlirsiniz. İnşallah, niyə bir dənə? Talışsız? Yox, buralıyam. Talışa gitmişəm. Talışa getmişsin. Aa, bax görsən dilim çaşdı, düz dedim bax. Düz deyibsin. Hə. Nə çəb talışlarda uşaq 20 də 20 12. Elə bir dənə Allahın verdiyi qismət. Elə oldu. Hə, bəs. Kişi hanı? Sual vermə, çəkmə onu. Kişi hanı yaxşı. Gedib yoxdur. Hara? Kişi hara gedib? Rusetə? Rusetə? Yox, yoxdur. Rəhmətə gedib. Allah çəkmə onu. Bunu çəkim onu. Allah rəhmət eləsin. Deyirəm rəhmətə gedib. Mən deyə bilərəm səni qoyub qaçıb ay qız. Ora ifra vermə. Kişi ölüb bəliyə gülürsən. İndi ağlam. 30 ildir bundan qabaq. Bircə onu bilirəm ki, mənim çox əylənəcəm. Allah rəhmət eləsin. İndi onu da qohum əqrəbası baxacaq, qalacaq belə. Yəni yoxdur. Yox, var, var. Qohum əqrəbası çoxdur. Yaxşı, get, get, get. Səndən gözüm su içmir, get. İnsanlar burada çox gözəldir, çox. Sonra bir də bir siz nə görmüşdüm mən? Masallıda şey elirdilər, mandarindən də kompot elirlər. Qarağatla, qaragiləylə mandarin. Hə, həll eləməmsiniz. Biz Bakıda, bizim qonşularımız vardı da, sizin kətçilərdən. Ona görə bilirdim ki, mandarin, qaragilə. Hə, bir də peyxo. Feyxosuz. Yox, boş olur. Elə də biz belə qoyuruq, feyxo ilə qoyuruq. Hə, indi hardadır var bu evdə? Bunlar da, kompotu var. İndi bundan sonra qoyacaqlar da ona. Təzədir hələ, hə? İndi yetişir. Hə, bəli. Hə. Belə adətən nə kompotları bağlayırsınız? Vişnə, zoğal, ondan sonra hər cür kompotlar. Uy Allah. Göyəm kompotu qoyuruq. Hə, elə kompotlar qoyuruq. Hə. Bu qış, məsələn, bir qışı bir ailəyə nə qədər qış azuqəsi tutanda yetir? Nə bilim, baxırsan da ailənin çoxluğuna, azlığına. Hə. Hə. Sizdən neçə, külfət nə qədərdir? 4 nəfərik biz. Sizdən məsələn neçə banka eləyəndə yetir? Mən çox elirəm, 30 dənə məsələ kompot elirəm. Hərəsindən? Hər bir qarışıq da elə bil. Hərəsindən 30 yoxsa bir... Yox, birindən, məsələn 30 dənə elirəm, bir vaxtacan yedir. Yəni toplamda bir 300-400 bank olur? Yox, yox, az olur. O eləncəyi biz o qədər 300-400 eləmirik. Ailəmizə görə eləyirik. 30-40 əlli belədir. 30 nədir? 30-u mən eləyirəm. Biz də baxmadı, içmirlər, kompot içmirlər. Biz baxırıq öz büdcəmizə, görürük, bizə bu qədər bəs eləyir. Məsələn, bunu qoyuruq. İçsələr çox qoyuruq, yəni belə. Kompot bağlamağa da kompot qoyursunuz. Belə, belə deyirsiniz, hə, yaxşı. Ay qızlar, çay soydu. Gəlin, çay için.